Kişi elə bir varlıqdır ki, ona heç neyi qadağan etmək olmaz. Aktyor Kənan MM açıqlaması ilə hər kəs tərəfindən diqqət çəkib. Qısqanclıq heç neyi dəyişmir. Kişi elə bir varlıqdır ki, ona heç neyi qadağan etmək olmaz. Kişiyə neyi qadağan etsən, inadına ona meyil salacaq. Qadınlara səslənirəm, bizi Allaha tapışırın, vicdanımızla baş başa buraxın. Nə olar, olar.